Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oktyabrın 7 günə gözlənilən hava şəraiti açıqlanıb. BİK AZA xəbər verir ki, bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacaq, gündüz bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var, mülayim cənub-şərq küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 22-26 dərəcə isti olacaq. Qey. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Havanın temperaturu gecə 11-18, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq.